Piyada səkilərində tikilən obyektlərlə bağlı sırada sujetimiz olacaq. Ay aman, bu məsələdən nə qədər danışmışıq, nə qədər danışmışıq. Danış qutarmır da yəni. Bitmir. Həmiş aktualdır məsələ. Baxaq sujetə, sonra yenə müzakirə edəcəyik. Əksər vaxtlarda piyada vurma halları zamanı vətəndaşı qınıyırıq ki, niyə avtomobil yolu ilə gelirdi ki, onu avtomobil vurdu. Amma bəzi yerlər var ki, orada vətəndaşı piyadanı qınamaq olmur. Çünki o avtomobil yolu ilə getməyə məcburdur. Piyada səkisində müxtəlif obyektlər tikildiyinə görə onun başqa çarəsi olmur. Mən piyada yolum budur. Mənim evim. Bax, buradadır. Yol olmalıdır, uşaqla getməyə, yaşlı adamlar var, rahat getməlidir. Əslində yol olub əvvəl, amma yolun üzərində baxın, nə qədər obyekt var. Ora qədər necə gedəcəksiniz? Piyada. Avtomobilin yanı ilə? Bəli, da hələ çıxır da. Nə tər elə, qoca arvadır, nə tər getsin, ay balam. Yol yoxdur, pisdir, maşın çoxdur, keçədir, keçirt məni da o tərəfə. Bax, belə vətəndaşlar məcburdular ki, kiminsə köməyinə istifadə eləsinlər. Çünki piyada səkilərə zəbt olunub. Avtomobil yoludur. Da. Piyada səkisi hardadır? Piyada səkisi deyil. Haradır? Buradır piyada səkisi. Harada budur. Da. Siz çıxın oraya zəhmət olmasa. Çıxın. Siz piyadasız da, hə, gedək. Gedə bilmir ya. Hə, bəs deyirsə bura piyada səkisidir. Deməli, piyada səkisini zəbt eləmişsə? Ya, zəbt eləməmişəm. Bəs bax, bir göründü bu. Ya, mənə çək. Siz bir piyadasız, gəlirsiniz. Hansı yolla gedərsiniz? Bana, mənə göstərin o yolu. Sizin bu dönərxananız, obyektiniz piyada səkisinin üzərindədir, bilirsiniz? Arxa yoldur bura, yəni elə şey, mani olmur axı. Biz bayaqdan çəkirik, xeyli burdan insanlar keçirlər, hamısı da avtomobil yolu ilə. Siz bu obyekti kimə etsin, kimə deyilmişsiniz, kimi necə azalmışsınız, kimi görmüşsünüz belə deyə? Sənəsiz mümkün deyil axı, sənəsiz olmalı. Kimdən almışsınız? Metro xəttinin üstündə obyektlər var, kimin obyektləri? Sənəli kimdən almışsınız? O obyektləri kimdən alıb, biz də onu almışdıq. Əslində, vətəndaş bəlkə də haqlıdır. Heç kim aidiyyatı qurumların icazəsi olmadan şəhərin ortasında, piyada səkisində bu qədər obyekti tikə bilməz. Məsələ ilə bağlı Bakı Nəqliyyat Agentliyinin sözçüsü Mayıs Ağayev deyir ki, illərdir biz də bu cür obyektlərə və onun tikintisinə icazə verənlərə qarşı mübarizə aparırıq. Amma nəticə yoxdur. Çəkiliş apardığımız yer Xətai rayonunun ərazisi olduğundan adı çəkilən rayonun icra hakimiyyətinə müraciət etdi. Amma bir cavab ala bilmədi. Ekspertlər deyir ki, bütün qanunvericilik aktlarına görə yaşayış məntəqəsinin ərazisində piyadaların hərəkəti üçün rahat, təhlükəsiz şərait olmalıdır. Piyada səkilərində tikilən istənilən qanunsuz tikintiyə görə aidiyyatı bütün qurumlar məsuliyyət daşıyır. Çəkinin zəbt olunması, piyadanı məcbur edir ki, yolun hərəkət hissəsini hərəkət eləsin. Piyadanın da yolun hərəkət hissəsində olması istənilən onun həyatı üçün təhlükədir. Buna qarşını əlaqədar dövlət qurumları almalıdırlar. Burada dövlət yol polisinin də səlahiyyətləri var. Burada Bakı Nəqliyyat Agentliyinin səlahiyyətləri var, digər hüquq mühafizə orqanları və digər məsələn yerli icra hakimiyyətləri, bələdiyyələr də buna müdaxilə etməlidirlər. Piyada yolunun zəbt olunmasına görə inzibati xətalar məcəlləsində cərimələr də nəzərdə tutulub. Belə ki, səkilərdə piyadalar üçün hər hansısa bir maneələrin yaradılmasına görə fiziki şəxslər 80 manatdan 100 manata qədər, vəzifəli şəxslər 400 manatdan 500 manata qədər, hüquqi şəxslər isə 3000 manatdan 4000 manata qədər cərimə oluna bilər. Cərimə ilə bərabər piyada səkisində olan maneələr də aradan qaldırılmalıdır.